Yeni yaradılacaq Yevlax Pilot Agroparkında kiçik və orta fermer təsərrüfatlarına xüsusi diqqət veriləcək. Bu barədə məlumat verən Sumqayıt Kimya Sənaye Parkı Məhdud Məsuliyyəti Cəmiyyətinin direktoru Elşad Nuriyevin sözlərinə görə innovativ layihələr təqdim edən aqrar startaplara xüsusi diqqət yetiriləcək. Onun sözlərinə görə Yevlax Pilot Agroparkı Yevlax şəhərindən 30 km məsafədə, Göran qəsəbəsindən isə 6 km məsafədə yerləşəcək. 1140 hektar ərazini əhatə edəcək. 20 hektarlıq hissələrə bölünərək müəyyən meyarlar əsasında seçilmiş 50 kəndli fermer təsərrüfatına uzun müddətli icarəyə veriləcək. Ən önəmli məsələlərdən biri ondan ibarətdir ki, dövlət tərəfindən infrastruktur təmin olunacaq. Yəni elektrik xətti, daxili yollar, kommunikasiyalar, kanalizasiya, su xəttləri təqdim olunacaq ki, həmin bu kiçik və orta fermer təsərrüfatlarının inkişaf etdirilməsinə bir tövbəsi olsun dövlətin. Və burada emal məsələlərinə qeyd etdiyimiz kimi xüsusi diqqət yetiriləcək. Çünki torpaq və iqlim analizlərinin nəticəsi onu göstərir ki, burada meyvəçilik və əlavə dəyər yarada biləcək emal məsələlərinin qurulması, xüsusi olaraq da quru meyvə klasterinin formalaşdırılması əhəmiyyətli olardı. Lakin hər hansı bir məhdudiyyət də qoyulmayacaq. Digər sahələr üzrə də layihələr təqdim edən, misal olaraq dekorativ bitki, toxumçuluq, meyvəçiliyin digər sahələri, torpaq üzərində əkilməklə istixana kompleksləri yaratmaq istəyən fermer təsərrüfatları da və yaxud da öz sahələrini inkişaf elətdirmək, genişləndirmək istəyən fermer təsərrüfatları da müraciət edə bilərlər. Elşad Nuriyevin sözlərinə görə kiçik və orta fermer təsərrüfatlarına dövlət qurumları ilə əlaqələr zamanı da dəstək veriləcək. Xüsusi olaraq da təşviq sənədinin alınmasında dəstək olunacaq. Təşviq sənədini almış təsərrüfatlar isə mənfəət vergisinin 50%-dən 10 il müddətinə azad olunacaq. Emal müəssisəsi yaratdıqda idxal etdikləri avadanlıqlar isə 7 il müddətinə gömrük rüsumlarından azad olunacaq. Əsas məqam ondan ibarətdir ki, qeyd etdiyimiz fəaliyyət göstərən aqroparklarda daha çox böyük və ya orta fermer təsərrüfatları fəaliyyət göstərir, amma bizdə kiçik və orta fermer və ya sahibkarlara üstünlük veriləcək və burada innovativ layihələr təqdim olunanlar xüsusi belə deyək də seçim meyarları ilə qeyd olunacaq, seçiləcək. Qeyd edək ki, ölkə başçısının təşəbbüsü ilə Azərbaycanda yaradılmış 51 aqropark 240 min hektar ərazini əhatə edir. Onların 35-i artıq fəaliyyət göstərir. Qalanları isə layihələndirilmə mərhələsindədir.